əlbənnəmin. Əsrətu və səlamu alə əşrafənnəbiyyəni və məsəlin. Səyid Məhəmmədə və aləhi və səhabəhi cəmaənə məd. O məllif namazda məşhur olan şeylərdən danışdı məsələlərdən. İndi keçir başqa məsələ, o da namaza batil yən şeylər. O şeylər ki, yəni onlar olsa namaz batildir, düz sayılmaz. Təzən qılmırsan. Və məllif Rəhiməhullah. Məlan bin Əncəy Namazı batil edən məsələlərdən biri belə-belə yemək, içmək. Namaz qoyuqla. Namaz qoyur adam və yeyib belə-belə. Və ya içir. Məsələn, yanda stəkan var. Namaz qoyur, dur stəkanı su içir. Namazı batil edir. Aydındır? Namazı batil edir. Belə-belə yemək və içmək. Bəzən Ən tənamazda qatılan məsələlərdən biri e, məsləsiz yerə danışmaq. Aydındır, belə ta söhbət eləməyik namaz qılarkən. Qıla. Artıq sözlər demir. Məsələn, biri sənə nə şədir? Cavabın qaytarsan, namaz qılaqla. Məsələn, biri deyir, düzdür, nəsə qılar namaz? Yorasan deyəndə o başlayırdı, sənə görsən çay qaynıyırdı, gəl söndürürdü, gəl davam edirdi. Çox şey ki belə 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 batil e, din olsun. Hamsun Məhəllə əhdi məliyyəhə rahimehullah. Düynə namaz vaxtı olan məsələlərdən biri xoqlu artıq hərəkətlər demək. Bəsən görsən o Ərəb ölkələrində çox görsən belə. Gözün namaz qılır başdır. Başına əsya əsqi atanlar əksinə zəlidir. Yaxıların saatə baxan nədir? Bu artıq hərəkətlərdir əlin qəhvələ var, qəhvələ. Çövbə çöv. Belə hərəkətlər artıq hərəkətlər çox olsa namaz batıldır. Və hətta namazı batilə əgər rükün tək olunsan namazda. Namazın hüqumlərindən biri və ya şərtlərindən biri. Bilirsiniz nə rükündən və ya şərtindən namazı keçmişik? Aynında yer olardan biri tərk olunsa namaz batıldır. Və hətta məsələn olsa batilənə gülmək Təbəssüm batildir. Təbəssüm yəni gülsəməy. Amma gülməy əməli başdır. Nazı batildir. Və ümumən düzdür, hər hansı məsəhəmdə də batildir. Qəhqəhə ilə gülmək. Amma sahib olduğu dastanınız batıl deyil. Tamam batildir. Və mən list deməliyəm Allahın hamına burada namazı batıl əməllər toxunu. Bununla kifayətlə. Sonra keçir Namazı qaza eləmək. Bu qaza məsələsi də qaza eləmək olar nə vaxt? O vaxt ki, yadından çıxıb namaz və ya yatım qalmışsan. Amma başqa vaxtı e, ədəbəslə deyə qaza da yoxdur. Aydınlıq qaza düşür ancaq deməli yadından çıxıb qılmamısan və ya yatıb qalmışsan. Amma başqa vaxt ümumiyyətlə qaza buraxmaq namaza haramdır ayaqna oyaqsan və namazı bilirsən. Ya bundan sıxmayib. Qəzayı buraxan adına haram deyil. Və bilə-bilə buraxan is lazım da öttü qılsın təzədən. Tövbe eləsən. Aydındır? Bu deməli e, gündəlik namazlardan da amma çaq ki birdən biri namaz qılmayıb, yatıb qalıb qılmayıb, çaq ki məsələn. 5 gün kəsib vaxtı lazım da onun qılmasın. Aydındır? namazı daha qılmasa, tövbə eləsən. Və lakin o adamlar ki, məsələn, İslamı gec qəbul edirlər, yəni daha doğrusu namaza gəz başlayırlar. Və görürsən, belə bir nəzəri var ki, xüsusən elmi elmi olmayan tərəfdə ki, kim məsələn məsələn təkcə 50 yaşında yə ya, başlayıbsa namazı, 15 yaşından başlayır hesablamaq naməkündəki namazları və başlayır qılmağa. Qəza Düzü budur ki, o artıq hərəkətlərdir. Kəsimiz getdi. Gələyə hazırlıq sə, ona görə o yerdən də nafilələr Quran öyrən, hədis oxu, elm öyrən. Ona görə Şafii dedi ki, elm öyrənmək nafilə namazlarından əsəldir. Namazdan əsəldir, nafilədən aha. Nafilə yəni artıq ibadətlər, namaz qılmaq. Ona yaxşı da elm öyrənmək. Həllisələ, həllə qaza laq qılmadan elm öyrənmək əsəldir onunla. Əşurlar şey digər ilmin nəticəsində belə vacibliyi olur. Və kim məsələn qəbul edibsə məsələn, yəni daha doğrusu namaza başlamaq lazım deyil, keçmiş namazlar qılınır. Tövbə kifayət eləyir. Və sonra burada deməli müəllif başqa məsələlərə toxunur da, xəstənin namazı, qorxan vaxtda namaz və sonra başqa məsələlər. Bunlar hamısı qalsın inşallah. Gələn dəstəyinizə Allah verməsin.